Sesler Katalogu. Eşitdiyiniz səs sabunun kəsilən zaman çıxan səsidir. O, dünyada ən rahatladıcı səslərdən hesab edilir. Belə effektlər beyində endorfini artırır. Psixoloq Julia Poerio təcrübə apararkən bu tip video izləyən şəxslərin ürək döyüntüsünün aşağı tempə düşdüyünü aşkarlayıb. Videoların digər stres azaldıcı fəaliyyətlərdən daha effektiv olduğu qeyd edilir. Həmin videoları yayımlayan şəxslər olduqca böyük sayda baxış yığırlar. Ona görə də yaxşı pul xərcləməyə də hazırdılar. Rusiyalı bir video bloger ayda təxminən $100 sabunlara xərclədiyini qeyd edib.